Mən Elnur Qasımov Axanoğlu, Biləsuvar rayon Nəsim kənd sakiniyəm. Mən 2011-ci ildən Azərbaycan Respublikası Təhsil Nazirinin xətti ilə Cəlilabad rayonunun Sarıxanlı kəndində işləyirəm. Yəni öz yaşadığım Biləsuvar rayon Nəsim kəndindən 85 km uzaqda Ucqar dağ kəndində müəllim işləyirəm. Mən buradan Azərbaycan Respublikası Təhsil Nazirliyi Ceyhun Bayramov cənablarına səslənirəm. Hörmətli Ceyhun Bayramov cənabları, mən 2011-ci ildə bugünkü tarixə kimi fevral ayının 16, 2020-ci il fevral ayının 16-sına kimi ilbəil baxıram ki, Biləsuvar rayonundan ingilis üzrə vakant saatlar çıxsın. Mən diaqnostik balım mənim yüksəkdir də, mən yer dəyişimi elim, gedim Biləsuvar rayonun kətlərində ingilis dilini müəllimişim, yəni öz yerimdə işləyim. Dövlətdən aldığım əmək haqqı, yəni yollara xərclənir, əlimdə qalmır. Onun üçün mən öz rayonumda gedmişdim. Amma Biləsuvar rayon təhsil şöbəsinin müdiri və əməkdaşları Biləsuvar rayon məktəblərində ingilis dil saat üzrə, yəni başqa saatlarda ola bilər, amma mən öz ingilis dil müəllimi olduğu üçün mən ingilis dil saatlarının söhbətini edirəm. İngilis dil saatları üzrə vakantları gizlədilər və ya az bal toplayan, diaqnostik qiymətləndirilməsi az bal olan, yəni müəllimlərə bəs qədər, yəni onların ballarından da artıq dərs saati ilə təmin edirlər. Əslində Təhsil Nazirinin göstəricisi var ki, yəni az bal toplayan az saat düşməlidir, çox bal toplayan da çox saat, yəni bal hesabınla saatları verilməlidir. Amma Biləsuvar rayonunda bu ənəniyə riayət olunmur, bu qayda qanuna riayət olunmur. Elə bir Biləsuvar rayon təhsil şöbəsi məktəbləri elə bir ki, öz mülkləri kimi, öz evləri kimi, nə bilim, öz marketləri, öz dükanları kimi idarə edirlər. Yəni, bu az bal toplayıb, fərq yoxdur, buna çox sadə olar. O çox bal toplayıb, məsələn, deyək, adam yoxdur, kim yoxdur, ona az sadə olar. Mən, hörmətli cənab nazir, mən 2011-ci ildən istəyirəm ki, Biləsuvar rayonda vakant yerlər çıxsın. Mən yer dəyişimi eləm, qayıdım Biləsuvar rayonu. Amma vakant yerləri gizlətdikləri üçün mən Biləsuvar rayona yer dəyişimi eləyib, qayıda bilmirəm. Mən bununla bağlı 2019-cu il noyabr ayının 3-dən dəfələrdən Biləsuvar rayon təhsil şöbəsinin müdirinin Akşın Bağırovun qəbulunda olmuşam, əməkdaşlarının qəbulunda olmuşam dəfələrlə. Bəs mən bildirmişəm ki, mən dövlətdən 520 manat əmək haqqı alıram. Hər gün mən Cəlilabad rayonu Sarıxanlı kəndinə gedib gəlmək mənə küllü miqdarda pula başa gəlir. Yəni mənim hər ay 280-290 manat pulum yolda nəqliyyat vasitələrinə xərclənir. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Mənim Biləsuvar rayon məktəblərinin birində 13 saat ingilis dili dərs saat ilə ikinci şeir kimi ya təmin edin. Ya da əgər desəz ki, yəni həmişə belə deyirlər də, ya da əgər desəz ki, məktəblərdə saat yoxdur, çox gözəl. Onu da mənim yoldaşımı məktəblərin birində bir texniki işçi kimi işlə təmin edin. Biləsuvar rayon təhsil şöbəsinin müdürü və əməkdaşlar ancaq hər dəfəsində mənə nağıllar danışırlar, dolayı təhsilə aid olmayan sözlər danışırlar, məni yola salıb qaytarırlar dala. Bununla bağlı mən 2019-cu noyabr ayının 3-dən Təhsil Nazirliyinə onlayn formada, cənab nazir sizin adınıza onlayn formada saysız hesabsız məktublar ünvanlamışam, xahişlər ünvanlamışam, ərizələr ünvanlamışam, şikayətlər ünvanlamışam, yalvarışlar ünvanlamışam, amma heç bir elə bir Biləsuvar rayon təhsil şöbəsi Təhsil Nazirliyinə o məktub göndərilən yerini elə bir satın alıb. Heç bir məktuba nə Təhsil Nazirliyi tərəfindən, nə Biləsuvar rayon tərəfindən heç bir cavab verilmir. Ancaq elə bir ki, öz başınalıq baş alır gedir, talançılıq baş alır gedir. Mən Biləsuvar rayon təhsil şöbəsinin müdirinə və əməkdaşlarına cənab nazir rüşvət verməyə pulum yoxdur. Mənim hər ay dövlətdən aldığım 520 manat pulun 280-290 manat yolda nəqliyyat vasitələri getdiyi üçün mən iki övlad, bir yoldaş, bir özümü, 4 nəfərlik ailə üzvümü mən yerdə qalan 200 manat, 210 manat pulla təmin edə bilmirəm, dolandıra bilmirəm. Bununla bağlı sizdən xahiş edirəm, hörmətli təhsil naziri. Biləsuvar rayonuna göstəriş verin, Biləsuvar rayon təhsil şöbəsinə göstəriş verin. Bu özbaşınalıqdan, bu talançılıqdan əl götürsünlər. Necə olur? Biləsuvar rayon Təzəkənd kəndində 120-125 saat ingilis xarici dilə saat olduğu halda necə olur? Siz o məktəbdə gənc müəllimi, dövlət başçısı prezident İlham Əliyev deyir, gənc müəllimləri, gənc insanları qabağa çəkin.
Bəs sizin maddi maraq nədir? Siz qonşu kənddə, Biləsuvar rayonunun qonşu kəndində işləyən qoca müəllimə o məktəbə dəvət edir. O məktəbə bəs qədər dərs saati ilə təmin edirsiniz. Sizin marağınız nədir? Amma mən 9 ildir Biləsuvar rayon vətəndaşı ola-ola, Biləsuvar rayon məktəbinin müəllimi ola-ola, mən 9 ildir öz Biləsuvar rayonuma gələ bilmirəm. Mən Cəlilabadın dağ, Ucqar dağ kəndində müəllim işləyirəm. Bəs siz necə olur? Qonşu kəndin, Biləsuvar rayonunun qonşu kəndinin qoca müəlliminə siz məktəbdə bəs qədər artıqlaması ilə xarici dərs saati ilə təmin edirsiniz. Amma siz mənə deyirsiniz ki, məktəblərdə saat yoxdur. Cənab nazir, sizdən artıq dərəcədə xahiş edirəm. Biləsuvar rayon təhsil şöbəsinə əməkdaşlarına göstəriş verin ki, bu özbaşınalıqdan, bu talançılıqdan əl götürsünlər. Mən Elnur Qasımov, Biləsuvar rayon Nəsim kənd sakini. Biləsuvar rayon məktəblərinin birində ingilis dərs saati ilə təmin etsinlər.